İnsan beyninin düşündüyümüzdən də təhlükəli olduğunu göstərən 3 təcrübədən danışırıq. Stanford həbsxana təcrübəsi 1971-ci ildə Amerikalı psixoloq Philip Zimbardo tərəfindən keçirilən təcrübədə Psixologiya fakültəsinin könüllüləri iştirak eləyirdi. Zirzəmi həbsxana kimi istifadə edilirdi. Tələbələr məhbus və nəzarətçi rollarına bölünmüşdü. Bir müddət sonra mühafizəçi rolunda olan tələbələrdə qəddarlıq meyilləri çoxaldı. Məhbuslar isə mənəvi travma aldılar. Tarixin ən qəddar təcrübələrindən biri yarım saxlanıldı. Balaca Albert təcrübəsi 1920-ci ildə ABŞ psixoloqu John Watson və köməkçisi Rosalie Rayner tərəfindən 9 aylıq Albert təxəllüslü körpə üzərində aparılıb. Təcrübənin məqsədi qorxunun doğuşdan olduğu, yoxsa sonradan əldə olunan refleks olduğunu müəyyənləşdirmək idi. Təcrübə zamanı uşağı ağ təcrübə siçanından qorxmağa məcbur eləyirlər. Bundan sonra o, tüklü olan hər şeydən qorxmağa başlayır. İnsan psixikasının manipulyasiyasını göstərən təcrübə tarixin ən qorxulu sınaqlarından sayılır. Milgram təcrübəsi 1960-cı illərdə Stanley Milgram tərəfindən aparılan təcrübə insanların avtoritet qarşısında itaətkarlığının həddini göstərmək üçün idi. İştirakçılara başqa bir insana səhv cavab verdikdə elektrik şoku vermələri tapşırılırdı. Əslində isə həmin insan şok almırdı və hər şey əvvəldən qurulmuşdu. Amma iştirakçıların çoxu sadəcə təcrübəni idarə edən şəxs davam edin dediyi üçün təhlükəli səviyyəyə qədər şok verməyə razı oldu. Təcrübə göstərdi ki, insanlar avtoritet qarşısında öz vicdanlarını sustura və əmrlərə kör-körənə itaət edə bilirlər. Bəs sənin üçün ən qorxulusu hansı idi?